Ümişlidə yük maşını ağaca aşaraq divara çırpılıb, sürücü xəsarət alıb. Hadisə saat 17 radələrində İmişli şəhər Heydər Əliyev prospektində qeydə alınıb. İmişli rayon Bəhrəmtəpə qəsəbə sakini 1985 təvəllüdlü Hüseynov Müşfiq, Xaləddin oğlu idarə etdiyi Ford markalı yük maşını ilə hərəkətdə olarkən idarə etməni itirib. Maşın əvvəlcə ağaca dəyib, daha sonra isə divara çırpılıb. Hadisə nəticəsində xəsarət alan sürücü İmişli xəstəxanasına yerləşdirilib.